Bunların hiçbir olmayacak eğer sen memur olmasaydın. Brat, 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 ben sana, sen akşi, sen setim verebilirdim sana ki brat. Bak uduzdun, ben. Kanala abone olmağı ve bildirişleri açmağı unutma. Roma'da imperator döldü. Adam zundura bakın sıraz vermesin özveri. Bak son fuck you. Savaş. O seniydin. Bak görüm de elmeyecek ki sen odam mı yasam. Bak septimden bir aşırı mı açacağız? Bak bilmedi. Tamam de ben pop yiysen septim. Gel bunu ne görürüm he. Alyans. Baba ş**t geldi. Ha ya. Ben bilmedi. Döşürü bu ş**t. Yo septim sen oturacağım bu oyunda görersin. Baba ş**t yok öyleydim. Mahvedeceğim. Babaş provinsiya tuttu, pox yedi babaş. What a bitches. Babaşa bak, provinsiya tuttu c***. Buna bak eee. Baş açmam he, Roma imperiyası baş açmam. Sen ne vaxta sen malın ol be. Ayşe döşüyedim indi. Beni bitti bitti bilet. Amık sen bir sene var. O ortağını görsen, ortadaki o göğere hücum edemem. Ala dayam, gözleyi kim deli tapmamışam, dayam. Ağızlarda de karşı açtı. Babaş kalıbı oydu, ben de sarıyam, sen de krasın sen. Babaş renginden... Babaş kalıbı oydu, evet. Vini vidi viti bile. Fuck this, destroy babaş. Vini. Destroy babaş superior. Vini vidi viti ha? Vini vidi viti. Görürüz o sana sarf edildi. Ha eləsin eləməsin brat, mən məntiqdən oynamıram heç vaxt oyunu. Tak gözlə. Vini vidi viti bilə. Mən məqsədim səni zəiflətməkdir, tak şu da o deyil. Mənim isə məqsədim babaşı məhv etmək. Hay bilmirəm məhv etməkdir, ya nağ ayırmaqdır məqsədin. Sən məni qoruyusun bilət. Yani ben ona göre sadece bunu bakıyorum. Onsa pox boyda yerim var, az verirler hemşe için bana. Niye böyle? Niye? En bəxtsiz yeri mənə düşür hemşe. En çok sen alırsan ha. Bas bana. Ne en çok abone olayım. En pis yerleri verirler bana. Ala heç ne. Ala. Çoxdan da oynamıyorum bu oyunu. Başım çıkmıyor. Ne hakkında danışasıydık hep biz? Öyle danışırız. Ala bilmirəm ne baş verir. Daha önce yettik. Çok tardın. Döşeceğim indi mənim böyle bak. Döşeceğim. Aha. Ay yok fiyalet o deli. Ey. Counter ne bu oyun ha? O da koy size döşesin indi. Oh sağ döşedi indi o. Oy bla. Fuck. Counter'ın bir yerde sen ama bu sen baba baş. Bah. İnanmazsın sen böyle hareket ediyorsun. Ayda yok. Gözden gör ben ne kadar zamanda. Senin fuk ileceğim, fuck ileceğim sana, fuck. Dayan ha, dayan Mark. Provinsiya 5 ile provinsiya 4 benimdir de yani. Yaxşı, okey. Soğuksun ha. Aa yok, provinsiya 3. Babaşı mertedim. Aa, bu görsen Belçika, Belgica. Belgica'nı sen alarsan. Aa yok, hemen sonra sıra babaştı, fuck. Ala Belgica'da da ne danışsın sen? Soğuk, içi ver. Aa dayan. Mədəni tarix oyunu oynayırıqsa, bir tane söhüşsüz, zatsız da oynayaq. Normal şey oynayaq. Yaxşı. Mədən oynayaq. Mələdirəm. Ay bilir. Yox. Nətər bura. Mağ, orada dördün də var da. Dördü də işə sal oradan zəhmət olmasa. Mağ, aldadır səni. Ay, sən yaxşı septin burada da, yoxsa... Mağ, səhvət edin. Bəxtsizlik. Babaş, Roma İmperiyası haqqında fakt denən bir dənə. Aa, yaxşı. Bu günlərdə Nədən bəxti cündürsən sən? Nə bəxti cündürsən? Konstantinopol şahidiniz də bura. Yo. Bəxtli gör. Sən Fatih deyilsən. Çox bəxtli görsən. Özüm mənim çox bəxtli görsən sən. Sən Fatih deyilsən Konstantinopol şahidi. Fuck you. Bəxtli görsən sən. Danış görəyə faktını demədi, Mak qoymadı. Bu günlərdə istifadə etdiyimiz bütün ayların adları hamısı Roma İmperiyasından gəlmədi. Konkret olaraq? Avqust, Oktyabr, İyul. Sonra nə bilim, daha da var. Noyabrdı yoxsa? Deyəsən, noyabrın özü şey, Latincadan götürülmədi. Və s. Bırak, kimin qozunu döyük? Mənim.
Soğuksu şeydir, Roma İmparatorluğu'nun adlardı. Məsəl üçün, İyul dediğimiz July, Julius Caesar'ın soyadından götürülmədi. Bəli, bəli. Okey. Bax, savurmadım, görürsən, çünki mən sevgi pıtırcığıyam. Aha, nə bilə? Sevgi ostuları. Ay, bəxt izinir. Ha, demədi, söylemə. Yaxşı, bəxtli qəşək oğlan. Bəxtli qəşək oğlan. Hətta bu söyüşlər hamısı nəvəzələ qəşək sözlərlə deyim, hə. Gözəl insan bəxtdir. Konstantinopol işğal edilməzdir bilə. Ama mən hələ strategiyamı, hələ də müəyyən eləyə bilməmişim. Penetrate elə babaş, davay. Müəyyən eləməm sanki nə? Strategiyanı müəyyən eləməmişəm hələ, nə eləyəcəm, necə eləyəcəm. Ətav, mən də bütün strategiyamı sizə qoyurum dəqiqəm, o da niyə görə? Çünki özünü düşünmür, ancaq fikirləşir ki, mən bəs şey gəlcəm. Burası, ancaq sən mələtməkdir. Mənim ağlımda olan səni mələtməkdir burdan. Görürsən. Çünki sən xainsən. Sən. Dalmatiya ilə şeydə. Mark, sən Brutussən. Yox, hevisi bilə. İyi budur. Təbiş. Amma Dalmatiya. Ay, axır ki, bu başı ağına gəldi ki, Dalmatiya. Balkanlardan nə istəyirsən, brad? Bələtmək lazımdır, brad. Sən nə istəyirsənsə Balkanlardan, mən də onu istəyirəm. Sənindən. Gir də Konstantinopola, girəmirsən, gir. Ay, provokasiyadır, bu eləmə. Ay, bu eləmə. Ay, idamə, slabo paş ol. Nə pis, gir dala çimdə alalım. Mago, 5 dənə əskərin oradan sənin nətər çıxardacaq, bax. O 5 dənə əskər qoyurdursun, onu deyəm. Qan, Murat, qan. Sən indi əsas o birə hücum elə, o birə hücum elə sən. Buna mı? Hə, yuxarıdakı. Hala yuxardakı ama xeyri yoxdur onu götürməyini, götürmürəm. Mələt. Burad, sən orada durmuşsan, deyə mən götürürəm. Yaxşı, onda məni vurasın. Sağ vurun, Burad. Vur onda. Vurmayın, vaxtın qutarı, heç nə vurma, əskərini saxla. Vaxtın qutarı. Ay, tipoy dedim, vurma. Hala, bax, bu nə bəxti? Nə tər bəxtin var? Hala, heç nə eləmədim keçdi, ayə, bu vaxt qutarı. Vaxtın qutarı, çubusun. Oy bilə, nə olar səhər girsin, nə olar səhər girsin. Oy da yox. Ay, belə. Bu babaşın nə qədər baxdı var? Ay, balin, yox. Proteli də olmalıdır. So, indi bırak, indi isə babaşın, necə deyirlər? Dəşəndə olsun, babaş. Bən o deyirəm. Sus, bən o şey qələt edirəm. Bırak, mənim məqsədim səni məhv etməkdir. Ay, blə, gör adam necə uşaqca... Nə qardım mən? Mag, bax, sana deyirəm, 4-cü, 5-ci, 3-cü, 4-cü provinsiya mənimdir. Ağarsan, elə oradan çıx amma. Burad, bax, bunu götürəmə. Birə girmə, aya, of. Bu nədir? Of, dedim sana birə girmə. O yuxarıdakı 3 ilə 1-i nədər götürməmək olur. Belə mən... Ah! Tərbiyəsizsiniz. Niyə, brad? Siz sadəcə utanmalısınız. Niyə, brad? Buna görə. Mən burada... Niyə siftimə girişmirsən oradan? Ben Öşəyin qarşısını alır o. Mən burada kimlərdən döyüşürəm? Brad, sən biraz o qırağa girişə bilərsən, neyəsə bir şey. Siz sadəcə tərbiyəsizsiniz. Mag, o 5 nəfərin ordunu apara bilirsən, apar. Yolay, brad, mən sən dedim ki, mən sən mələdəcəm. Mənlə, sən? Yox, babaşla. Dedim, axı, mən sən mələdəcəm, ay babaşla. Mələmirəm, brad. Mələdirəm, ay brad, səni mən burada mələdirəm. Bir dəqiqə, İtalyan üstü niyə görə buz yiyə, o tutmadım axı burasını. Mən də o başa düşmədim. İtalyan üstündə nə idi? Bu kartdan bəyənmədim, rəzətləmədim. A, o Blitz dedi, dən səhv elədim, Blitz. Dedim, aktiv eləyim, eləmiyim, dedin elə. Blitz o deyil. O da Blizzard. Blitz o deyil, da. Oba, kimsə Türkiyən istəyir. Xeyr, mən niyə hücum elədim? Burad, bağışda da, duruz başa. Söy, sənə n***dim. Babaşı, səni kezdi məhv edəcəm. Ala, bəsdi daha səndə bu. Görsən, sənə də məhv edəcək, səhv edəcək. A, bu nə bəxtdi? Ay, belə, vətən bölünməz, Suriya keçilməz bilə. Bəxt insanda.
Da baş, düzündür, hansı dualar işlədi sən? Düzündür. Ah, fəlç. Nəm bu, gözlə görüm. Aha, gözlə görə indi bu, little. Sarışın dengə. Hətta sarışın, hoppa. İtalya, mənim üçün deyir, bu nə? Olur, olur. Nə baş verdi? Bütün planlarımı pozdu, heç nə, nə baş verəcək? Qırğın, qırğın qiyamət uğraşdı. Oh, indi isə, indi isə ən qəşəyi! Bu arada biz sizdə ən çox qazınan maqdır. Çünki bir dənə balaca provinsiyanın tək xal verir bir dənəsi. Bu Moesiya bir dənə yazıq, babaşı o göy bir dənə yazıqı qalır orada. Onu öldür, öldürsəm nə olur? O mənlikdə, onu dəyməsən. Ya, o şey elədim. Fuck. Özlər. Ayda. Əsgərdə, o da çox kəndəsətdim dadı. Loşu, dəyəm. Qayıt, qaytar əsgərlərini, qaytar əsgərlərini oradan. Qoymur qaytarmağa. Fortify eləyəndə qaytararsan. Fortify eləyəndə qaytar. Abi qorxma da. Bir-birdir. Hoca da. O bir-birdir, qaytarma. Qaytarma ana borcunu. Babaş, mən elədim sən də. Yəni, mən sən dedim ki, sən mən elədəcəm. Deməli, mən elədəcəm. Rahat, mələmirəm sonrası. Of, of, indi lapis olacaqsan sən. Sus. Səbi, şimdi mən bənə şəyə girişəcəm, okey? Babaş, sən nitdə. Babaş, sən ne diyorsun? Yox bir. Babaş, heç kəsdik deyil. Ay, sal, məncə də heç kəsdik, heç kim heç kəsdik deyil. Mən sizə nə bax, nə xatırıza dəyən nə inəmişəm, nə inəmişəm bax sizə. Oy, oy, oy. Septim, septim əsəbləşdi. Kart götürdü. Ay, şimdi kart götürdü, ay qardaş. Sən pişmən bir şey deyəcəm. Dun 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 Aha, 45, пожалуйста. Spotify. Bir dənə bən öşə sizin içinizə girsin, nə olar? Nah, o səni sevir. Nə satır? O səni istəyir. Ayy. Nə? Kimə girişdi o, çay yoxsun mu? Nə, nə. Ax, düş***. Şöyə məhv edəcəm sən. Ax, düş***. Magda hər, hər, Mag hər növbəsi gələndə məhv eləyəcəm səni, məhv eləyəcəm so. Ala, o 5 nəfər oradan qaldırmasan, 5 nəfər ağladacam səni oradan. Sən mən bir dəfə vurmuşdun slukəni. Mən də indi onu eləyəcəm, çünki doğrudan indi lazımdır bir şeydir. Ala, vur, yuxarıdakı o kini vur geçsin, sağ problem deyil, vur. Başını. Mən eləmədim, mən əskərlərə heç nə tapşırmamışam, Burad, mənə şey eləmə. Mənə pretenziyaların olmasın. Bu strateji oyunda, strateji oyunda bəxt olur, cındır, hansı... Çox bunu. 5 əskərin məhv oldu, 5 əskər. Ala, çay burnumdan töküldü. 5 əskər, 5 əskər. Nəysə, əsəb edirəm. Qayıtıyam, Burad. Qayıtıyam. I am cold. Prosta Afrika. Prosta saçda be. İtalyan biriniz götürün də. İstəmirəy, bro. Gəl, bütün bilə bilə lasam. İtalyan biriniz götürün. Babaşın planını deyəsən sözdüm. Ay bilə yox. Ay bilə yox, ay bilə yox, bizə girişəcək.
Girsin da brat, ne deyirəm? Lap ya. Gir. Gir ay babaş, gir. Gir ay babaş, gir. Babaş Aliyan. Babaş Aliyan. Ben sizin dostluk istəyirəm. Siz niyə başa düşmürsünüz? Niyə siz məni axı belə? Babaş Aliyan. Hə, dostluq, brat, hə, dostluq, hə. Brat dostluq nə olar? Hə, brat dostluq. Sən dostluq istəyirsən, tökülüb sənə. Yuxarıdakı danışmaq istəyirdim sənə o bir dənə. Heç olsa sağ olasın bey. İki bir dənə şey olsun bilə. Bax, ancaq sənə qoydu. Uy da. Mak, bağışda da mən bilirsən ki başqa yolu yoxdur. Götür, götür. Özüm deyəcəyim ki onu götür. Matilik sənə nə olacaq? Kart verəcək. O biri də götür. O biri də götür. Hoppa, 9 xal qazandı. Amma ona girişmə, o üçə girişmə. Yəni da razılaşmamız odur da brat, onsuz da girişməyəcəm sənə. Mən Osmanlı'nın bu qədər böyük torpağı olmayıb yani, fikirləşsə. Hala yaxşı da. Məncə onu döymə, məncə heç nə eləmə o dövrə, dəymə. Məncə onu dəymə. Mag, mag 9 alır, mag 9. Sən bir mag, yəqin ki sən provokasiyalara getməyəsin də mag. Mag, amma bu provokasiya səni yəni reallığa dəvət edir. Aa, dayan, gözlə, orada buz var deyə babaş bu tərəfə gələ bilmir cənubdakı torpağının, amma mən də götürə bilmirəm. Söhbəti çevirir, bak söhbəti çevirir. Bir var, mən olduğum materiyyətə, bir yuxarıdakı bir. O ikisini olar da götürürüm yəqin ki. Onsa olarsa lazım deyil. Hala, sən götür neçə, hansın deysən? İndi sən ikisini götürdün, mən də bu ikisini götürürüm sən. İki ilə altın deysən? Yox, bir. Dalmatiya, bir də yuxarıda Germaniya, Inferio. Germaniya, bak. 5 dənəsin, 5 dənəsin. Allah, nə danışırsan bilmirəm. Fikir vermədim. Nəysə, görəsən indi. Onsa olarsa lazımdır. Maq 46 əskəri var, maq 46. Al onu hardan baxsan. Septimin 46 əskəri var, desə onu. Deyə bax, o kartların yanındakı strategiyadan şeyə birincisi. Maq 45 əskəri oldu, maq. Kimi Septimin? Ay, maq 45. Mən nəyim, brat, mən nəyim şəmə, mən nəyim şəmə. Allah bən ölçədən razı olsun. Brat, mən dostluğun tərəfini tuturam. Ay, səni cındırəsə baxı! Hə, nə cındırəsə? Allah bən ölçədən razı olsun. Mag, sən canı gir, mag, sən canı Balkanlara gir. İndi mən hapistin, indi qulaq as, bilə qəsə soruşum. İndi 4 dənə əskər qoya bilərəm. O 4-dən ikisini qoysam, sonra o ikisini başqa yerdə qoya bilərəm, yoxsa? Hə, qoysun. Qoya bilirəm də. Sən qoy Balkanlara, kisin qoy Balkanlara. Hala pox yiyirsən, balonlara qulaq, onu babaşa qulaq asma. Bir daha varsa, gözümdən gedəcəm özüm ölüm. Cındır isə baxı, mən oradan elə biləm yol yoxdur. Sən demə yol var imiş oradan, bilsəydim ora qoyardım adamları. Blö, bunu. Bu birə niyə gücüm edəyəm? Ay da, bu biri götürmək istəyirdim, nəysə. Çox pis oldu yeah. Mağın, bak, hər şey mağın. Hər şey mağın uzbatından oldu. Zorla. Hala götürəm sən biri, biri götür da. Götürmək olmur niyəsə. Dalbayob, Panoniya qoymalıydın. Mağ, ona qoymalıydın. Yazıyam Panoniya qoymalıydım, xəbərim yoxdur şu an. Kəf elə. Dur, oradan vur götür, oradan vur götürərsən ma dalmaq. Pox, xeyir, vuramayasam. Babaşa qulaq asma, babaş cındırdı. Əskəri balacadır deyə hel eləyir. Ala əskərə bilsəm arda, bu kartların yanında statistika bölməsi var, oradadır. Mağ, aqa, adam bu qədərini dub olar, mağ. Yoxdur axı. Mağ, statistika şəkili görsən kartlardan, ən solda. Ən solda, hə. A, kart yəni əskərdir, lə? Kart əskər deyil, yox, kart başqa şeydir. Oğlan, sən 40 dənə əskərin var, pizdet, 40 əskər. Bəs nə deyirəm sənə, Mağ, bəs nə deyirəm? Hardan yıxmısan o boydasına, Mağ? Ala, nə bilim, bayaqdan toplayıram, nəsə alınmır 40. Aksi, udacaq səhv edin, Mağ. Mağ, bayaqdan deyirəm. 49, nə mi, 49, uddu təsəhvdən, səhv. Bəs nə deyirəm, Mağ, biz gələk, ancaq bunu eləyək, Mağ, başqa yolu yoxdur, Mağ. Brat, brat, Ay, cüzdan ben başka yolu yoktu deyirəm. Brat, məhv ol. Brat, başka yol sən məhv eləyəcəm də düz deyir, bu babaş. Mənlə bir yerdə komanda olmağın yolu bilsən nə deyir? Mənə girişmə. Başlayın ki. Mənə girişdim, 2 yerimi aldım, dedim, fısio, brat, sən tavşı, niyə tabuna f***? Mal, sən İspanyada nə fox yetiydi? Allah, prosto adam qoydum, doğru, nə var ki? Mən səbişdən bir timdəyəm,
Sen bir işte bir timdeyim. Ahırda da sen bir şey şey diyeceğim de. Yani Wraps'la gideceğim. Başı gidersen. Murat adam deyir mən sənin qulun olacağım rəsmi olarak. Mən bunu niye öldürüm Murat? Mən çünkü məqsədim babacım. Çünkü sırtlık sırtlık kalıp ölmək istəmir babacım. Neyse bu defa babacım mən öldürəcəm özüm. Ay sen sattın. Uy bile. Uy bile. Uy bile. Ne oldu? Ne var bu? Ne var bu? Ne var? Allah askerini saysın. Ay, ben öldüreceğim. Ay falan ben bunu işledim. Ay şükür et olmasa biri getti. Tundur bırak, ay bile. Koymaz at. O senlikti. Dalmatya kaldı. Dalmatya kaldı. Mal Dalmatya. Dalmatya nədir? Ay, Panonya'ya gir. Panonya'ya gir, ha, Panonya'ya gir. Ay, bir dakika soğun içinizi gülmeye. Özüm bil, brat, yani. Zibre girirsen. Panonya'ya gir, zibre girmeyesin. Ne kadar mal olar bir insan, ah, mene girmek istiyor lan. Dalmatya'ya girem ben. Elə bildim Dalbayov desin, Dalbayov, Dalmatya nədir? Deyirdim bu, girəmmədim. Girdi, keyf elə. Çataj o 7'ye 18 hücum elə mənim ayım. Ay, nə mal. Çox sinə gədə. Mal olarmış bir insan nə qədər. Burad, niye mallıq, Burad, niye mallıq eləyir ki? Girdi, götürdü da Dalmatya'nı da indi səni götürəcək. 7 ilə hamısını fırlayacaq. Aa, ölür, babaş ölür. Doğru deyin, axıra kimi öldürə bilərdim. Neyse, qoy hələ babaşı bir şans verəm, zarafas. Çünki o 8'i saxlayıb, o 8 ilə babaşı arxadan düb-bədüb eləyə bilərdim, amma yox. Hala yaxşı, fortify ilə get. Qutar. Sevindim bəs. Qoyma deyim. Səhv yer elədim. Mən necə oynayayım, ha sizlə? Oynaya bilən yoxdur ya burada mən. Burad, oynaya bilən yoxdursun, amma uduzan sənsən. Yani bırak. Allah, uduzuram bir saniye görüp bütün fərqini hamısını gönderdim senin sevişe. Burad zor eləmiş. Ne varmış lan? Burad oynaya bilen yok değilse ama uduzursan. Gir hücum elə, hücum elə görsə ne qaracağım sonra. Ay bile. Ha. Aydındı. 55 əskəri var septimə. 3 dənə də kartı var. Maaaam. Ama elə bu da maa girişir, qorxdum sənə. Girəcək də, sağa da girəcək, gözlə bir dənə. Girəcək, o maa girəcək sonra, mən səni öldürəndə sonra girəcək ama. Və mən atqaz elə bura. O sənə daha tez girəcək, nəyin ki, mənim çöküyüm. Böyle bəl öfşəyə davetmə oldu. Sən öfşə ucə dağıldı. Mən başa düşmədim. Sevtimdə nə görə bu qədər çox əsgər var? Biz ona başa düşmədim. Çünki sən malsan. Aa, Sevtim. Axı biz danışmışdıq ki, sonra mən sənin qulun olacağım. Sonra Sevtim, mən səni mələdəcəm. Babaş, babaş, gəl bura aliyanslar. Sevtimi dağıdırıq sənə. Sevtimi dağıdırıq, gəl. Malsan sən, mən nətər sənə aliyansa girin. Malsan, mal. Burad, gir, so. Sevtim dağıdırıq. Sevtim özü götünə başını yaxdı. Sevtim mələdəcəm. Balkanlar da alsaydı 3'lə girsə ora 2 girdi. Aa, qulaq as, babaş, qulaq as, qulaq as. Aa, bir şey nə belə, oy belə. Babaş, qulaq as, söz deyirəm. Aa, qulaq as, söz deyirəm. Sən aşağıdan girəsən, Sevtim, hə, mən yuxarıdan, fıçı. Bir yerdə də Sevtimin ağzını döşür. Gözlə görə, Bənövşə də indi ona girməlidir, aha. Bələ, Bənövşə nə... Nağardı, nə sən? Ən böyük səhvini elədin sən, Sevtim, ən böyük səhvini. Hadi Bənövşə, şimdi gir, Konstantinopol'da gir, Konstantinopol'da. Of, Septim, indi yukarıdan da mesela gireceğim gözle. Hadi Allah'ım, hadi. Gir Burad, gir. Gör neçə əskərim var, 37. Oho, qəşək, qoydun ora getdini. Balkanları geri al. Öz torpağını geri al. Oyda, pis oldu. Babaşa ben nə tırkal gir, altdan. Aa, girdim maraqlı olsun da sizi belə tez öldürməyə nə mənası var? Maraqsız olur. Hə, sənə dost dedim. Qədrimi bilmədin, Qədrimi bilmə. Dost dediyim adam mənim. Dost dediyim adam alyansından çıxdı. Hoppa.
Bak Konstantinopla gir, Konstantin İstanbul. Yani şey orada yok. Orada yok. Bire. Ha. Gir. Babaşın dediğinle de geçsen brat. Bil de sen evet, axırda fırlayacak. İnan ki yaxşı iş gözüm. Az asker alacak. İndi düş aşağı. Bir tane de bire. Figra ya. Friga. Brat babaş sen özü məhv eləyəcək. Bir. Mən sana deyirəm. Mənim ona girdiğin günü babaş sen məhv elədi. Vso. Arkadaş ben seni məhv eləmədim. Prosto septim. Çox adam aladı deyin de almıyorum. Mən sana deyirəm. Babaş seni məhv elədi. İndi ne istən elə. Aslında sen yine de olsaydım o askerle oraların hamısını tutardım ama neyse. O tutaq da brat. Niye de yok. Vaxtımız var. Birlerden gel. Vaxtımız var da brat. Mən indi məhvdədim, şəxsən, septimi məhv eləmək. Nə bəlkə babaş məhv eləyirdim, indi septimi məhv eləyirdim. Elə, elə, elə. Muş olsun. Yuxarı, aşağı düşmüş. Mən yobu vırtısı eləmə, mən deyirəm axı. Girmə. Brat, nə qədər də olsa vəziyyəti pisləşdirəcəm. Girmə. Vəziyyəti pisləşdirəmə, brat. Girmə, dala. Brat, mən sənə pisləşdirəm. Neyse, geçey kalktın. İndi sen deyəsən çok güclü oldun ne burası? Ben? Ha. İndi sen de beni öldürürsün. Ama dəqiqən güclü ben öv şeydi, çok da şey eləmeyin. Yox, sen herhalde. Yox. Bence de alırım, sen. Ben öv şeydi, baxın. Ay Mark, qəti incimə yox daha, səndən işim gücüm. Ay Şəriya! Hara gedirəm satqın var. Hara gedirəm satqın. Mark, mən sənə demişdim Mark. Mən sənə demişdim. Sən mənim ərazimə girdiyin günü sən öldün. Mən görmədim səni. Bir qulaq at. İkinizə də Adam ol bir. Mən onu məcbur edim bir yerə gedim. İndi görün ikinizi də məhv eləyirəm yoxsa yox. İndi görün ikinizi də məhv eləyirəm yoxsa yox. Mark hamı məhv eləyəcək. Mark herkəsi məhv eləyəcək. Deyirəm adam ol. Kırmızı günlərim yarım. Deyirəm adam ol. Gör indi məhv eləyirəm ikinizi də yoxsa yox. Ay ki, mən onu bir dənə yeri tutmalıydım deyirəm. Yoxsa kart vermirdi. Niyə, nə verəcəydi o? Kart vermirdi. Alo, kartı verməyi hardan bilirsən? Nətər bilirsən? Bir dənə yer tutsan kart verir. Allah yox. Oyunda əgər yer tutmasan kart vermir. Yox, elə deyil. Elə deyil o. Fortify eləyəndə kart verir sənə. Elə deyil. Mərcə girək. Mən sadəcə mərcə girək. Nədənsən? Bir dənə province verirsən mənə. Könüllü. Province verirəm sənə. Province nədir? Hə. Özdə mən Provinsiya da xeyr. Özdə mən seçdiyim. Bax. Ha, nə oldu? Bax, mən bu da şu Game of Thrones oldu ya da Domut var ya, hamı bir-birini satır. Mən girərdim ama. Yox, əta magmaya inan, o karta görə girdim mən bir dənə yerə. Geçək. Mag, indən sonra mənə girirsən, vay halına bax, sənə xəbərdar edirəm. Elə, dəqiq elə fikirləşsən ki, vay halıma. Dəqiq elə fikirləşsən, hə? Dəqiq, brad. Mən fəlləyəcəm sən. Ты думаешь, я тебя не уничтожу? Я тебя уничтожу. Oy bla yazığam ala 10-cu əskərdən dəyəm. Gözdə indi bir şey səhifəmə girişəcək. Oy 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 oy. Am sənə girişəcək bura. Çox yerə uğurum. Of. Asol, as. Oy bla. Sağ da ala. Ala kartımı itirdim ə içinə bilməz. Of sağ da. Ala hamımızdan güclü deyə bilə 31 olub bu. Babaşın sevdiyi rəqəm olub. İndi mən ay babaş bura hara girişməliyəm mən kart versin deyə. Sən bax deyim da. Sən prosto heçsə fərq yoxdur. Harasa girməlisən sən. Baba, sən girim də bir dənə. Zəif olan yerə girməlisən. Bax indi yuxarıda bax septem burasına hücum eləsəm ola? Necə istəyirsən? Bu yuxarıdakı birə. Ha da girişək, niyə də yox. Of, indi çox risk eləyir. Baba. İndi çox risk eləyirəm, baba. Çox risk eləyirəm. Orada girsən, province qazanasın. Şey verəcək sənə. Gör ya. Ay, sən ölə alındı. Əlavə 5 əsgər, indi sən qorxulsan bilə. Oy, Alina, eşq ol.
Septim, sende nəsə olub ya, deyəsən. Nə olub mənə? Bir dənə şəklin üstünə bas, nəsə olubdu. Nə mənədə, harada? Heç nə olmuyor var, brad. Bəs niyə görürsən, əmiyyət danışma olmur ki? Bilmirəm. Siz ikiniz öz aranızda alyans qurmamışsınız, götürüyor bunu. Siz satqın şeysiniz. Estağfurullah. Özde, olanda deyəsən göstərirək ki. Aliyansındayım ben burada, aliyansındayım. Ay sağolsun ya da neyse. Özge, ben benim şeye bir an... Niye aynı danışamıram? Bəs mən istəyirəm benim şeye dostu var. İndi bak, bayağı kimi ha, ben bir dənə yerə yenə vurmalıyam. Mark, bu yani düşmənçilik deyil. Dost dosta vurur da brat, arada ne olar ki yani, nolsun, no, brat dost dosta vurur da, yani dost dosta vurmasın kim kimə vur. Aa, ne bilirdim bunu eləyəcək, ne bilirdim. Mag, mən sənə demişdim sən çökəssən. Brat, bunların hamısı olmasa ki. Yox, ben gözdə s***. Bunların heç biri olmayacaq idi, eğer sən mənə vurmasaydın. Brat, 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 mən sənə, sən, əkşi, sən setim verə bilərdim sənə ki, brat, bax, uduzdun, mən sadəcə deyirəm, bax, getdin sən. Brat, nə deyəcəm, mən mələtmək istəyirəm ikinizdə. Yox, istəyirəm, mən sənə mələdirəm indi, niyə? Çünki sən mən... A, brat, mələt, qurbandı sənə septimin o bir tikə parça çörəyi, nə bilim o torpağı. Ama sen öldün. Bak brat, ben sana kömü eliyordum. Sonra dedim ki, a qulun olacağım. Ala brat, öldün sen. Ay ki, qulumsan demen senin torpağını götürürüm. Ne istiyorsan başka? Udandan sonra qul, udandan sonra qul. Gerçek zaman, hoşum geldi. Brat, qulumsan, dayan, qulumsan senin canın mənə məxsusdur, brat. Yok, öyle değil, brat. Mən axı dedim sən. Brat, mənə məxsusdur canın. Başa düşürsən, başka onun... Yok, pox yiyirsən sən. Pox yiyirəm. Sən deyəsən, otdu mandırmaq istəyir kimsə. Göt eləyəcəm sən. Göt eləyəcəm sən. Bağı indi ikisi də mağa qarşıda. Siz də göt adam varsınız. Estağfurullah. İkinci də dəstək vermək istəyirdim. Əli kəs kənardan oldu bu cümdürdə. Brat, bax, mən sənə demişdim ki, babaş ora girən günü... Babaş ora girən günü babaşın planı reallaşdı. Sən bura girən günü babaşın planı reallaşdı. Mən sənə dedim, bana dəymə. Ala, özün demirdin qulunam zat. Şurada burad, mən qulumun torpağını götürməyə girdim. Dedim ki, babaşla böyle bir şey udandan sonra qulam. Ondan sonra sən uzdavat eləyəcəm. Amma sən bizim kontraktdan qabaq mənim vurdun. Ala, sənlə biz nə vaxt kontrakt bağlamışıq? Belə, bir-birimizə çox nifrət edirik. Bən övşə var, bən övşə. Bizim hamımıza qoya bilər. Lan məsəl üçün, septem girdin, nə ki var sənə, maqa? Arxada görmədik ki, Afrikada, mən indi girəcək ona. Mən o düzəcəm indi. Septem bütün hissini mənə üstümə çırpacaq indi. Oy, oy, oy. Ala, 8 əskərimi yox elədi. Məni yox eləcək indi septem. Son. Mən öldüm. Mark səs biləcək, ata səs silmək istəyir. Mən öldüm Oskar hocam. Mark, Mark, yox, yox, eləmə bunu Mark'a. Eləmə bunu Mark'a. Əziz izləyicilər, bu iki görürsünüz, Septim'dən babaş. İkisi də mənə satdı bugün, ikisi də. Öldürmədi sən. Evin qardaş dedim, torpağımı əlindən aldım. Qoy girişsin bənə öşəyə, gir ay bənə öşəyə, gir. Gir, əskərlərimi verdim, torpağımı gir, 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 mənə elə bənövşəyin girməyə lazımdır, brat. Oy, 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 oy. Brat, burada high politics gedir, başa çıxsam, burada siyasət gedir. Brat, bunca deyim ki, dost dedim, əskərlərimi verdim. Bax, ora qoydum, brat, özünü Mən də özüm öldürüm. Allah, bax, yaxşı ölüm, rahat ölüm vermişdim da, sən niyə belə elədin? Bax, bəs. Uduzdum. Mən də uduzdum onsuz da. Kartlarımı kimə bəhş edə bilərəm. Canın sağ olsun, brad. Tək ki, sən... Tək ki, canın sağ olsun. Septim, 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 septim. Bax, bunca deyim, septim. Məni öldürmə, məni öldürmə. Bax, sən öldürəm. Bax, bu dəfə düzgün deyirəm. Məni öldürmə. Sən axırda çox böyük kömə eləyəcəm. Məni öldürmə sən indi, okey? Okey? Sən öldürmə, sən?
Ha, mənə indi bax, indi orada 3 dənə yazığım qaldı. Burad, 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 gözləyirəm, qulaq asıram təklifini. Babaş da qulaq asır. Yaxşı, deməyəcəm niyə, amma inan ki, mən indi sənə yaxşı kömək eləyə bilərəm. Mənim indi sənə bir təklifim var. Sən o babaş yuxarıdan gəlir, sənə o kakras orada çoxlu əskərin var, 3, 6, 7 zat falan. Sən yuxarıdan qorun, indi gələn xoddan. Aşağıya qoy bu növşəyinlə pux girsin, mən onu məhv eləcəm orada. Mənim şəhərim. Sən burada mənə xeyrin nədir, bir yana onu mənə denən. Mən də başa düşmədim. Mən də başa düşmədim. Mən növşəyi mən qoruyacağım bunu. Mən növşəyi qoymayacağım, sən öldürsün. Aşağıdan yəni ki, sən başın ancaq babaşa qarışsın, mən növşəyə qarışmasın. Bildin nətər? Burad. Və yenə deyirəm, məni axıra kimi öldürməsən, yəni gözləsən ki, bir babaşı öldürək, mən övşəyi öldürək, ondan sonra mən sənin qulunum. So. Mən bütün Roma sənin, sözə vay. Ay, ona sərfləyəm, ondan bil... götürməyə sərf. Mənim kartım var idi, mənə 50 əsgər verəcəkdim. Ala, bir get. Mən də elə elədim ki, həmən 50 əsgərim A versin də, Burad, nə deyirəm, nə ağardım ki? Vermədə, ay, bilə. 50 əsgər vermir də axı, vermir axısa. Verir, verir. Kartlarımı verdi buna ha? Haa, sen öyle anladın. Gel be! Ben 50 verirdi ha. 37 geldi. 37? 50 verdi yazmış. Neyse sen oynamayacağım seninle bir de çok. Bir de çok seninle oynamayacağım. Ben... Burad, ben riske girmirdim. Riske siz beni soktunuz. Yok ey Burad. Yani. Riske siz beni soktunuz. Burad, ben risk oynamırdım. Ben risk heriyirdim. Ne tari? Burad, mən risk hərrəmirdim, riskə sən məni saldın. Burad, dost dedim, kartlarımı verdim. Risk bax budur, dostları s***. Risk budur, va Burad? Bu dostu. Dost, oy bilə, oradan gələr taliyyə. Yəni, o biri 3 kartını dəyişmirsən. Abi, 3 kartı istəmirəm dəyişməyə ona görə. O, dəyişdi, onu istəyir, kəl verir. Dəyişə bilmirdi, ay, paşa düşsən. Niyə bilmirəm. Sən o qədər kartı götürməsə pis oldu başdı. Nəzətləmədi. Nədir, planlarım pozuldu. Rahat kaka, ay xiyar, ay tupoy, bənövşəyi dağıt, onda 3 kartı var. Ay tupoy mangol. Dağıt bənövşəyi, məhv elə. Məhv elə. Sən necə, nəyin adın? Mənim bu sözüm mem olmalı deməcə, məhv eləyəcəm. Məhv eləyəcəm hamını. I will kill you, I will destroy you. I will destroy. Ay tipoy, bənə şeyi dağıtmalıydın, ay sumo. Ay yox, girməsin bənə şeyə. Onu elə mənə gidiyordum, amma tipoydu. Qoymayın. Ay qoymayın bənə şeyə, ay. Cundura bak, ay, kamp yerdən qabaq dostlarını öldürdülər. Ay hara gel, ooo. Kamp yerdən, öldürdü. 31 nəfis yox. Hala 31 dənə yoxu, bləd. Hala 64 yox məndə, 55 dənə əsgəri var ya, bləd. Ay bləd, girdi, öldüm. Ay bləd. Hə, yox, cənim. Ay bləd. Ay, cündür hesab ağa. Hala, botu çətin qoymamalıydım. Özüm ölüm, botuza bir gülərəm, of. Hala, özümüzü o qədən bir-birimizi qırmaq istəyədik ki, axırda kompüterdür da, bləd. Yəni ki, bu oyunun moral odur ki, heç vaxt dostlarınızla dalaşmayın. Yoxsa robot gəlir. Ay bilə. Va bir şey deyim, mən oyun oynayanda yadınızda saxlayın, öz aramızdır. Bu bir faktdır Septim haqqında. Mən oyun oynayanda heç vaxt strategiyə, məntiq, belə şeylər istifadə eləməyə heç belə ruhu, belə beynimin bir küncündə yoxdur. Yəni mən şahmat oynamayan adamam. Belə şey. Bütün Rus əskərlərini yığıb özünə babaş. 70 dənədir. Nə? Hə? Şey babaş mələtdi. Mələtdi babaş, mələtdi. Başa düşmədi, nə? Əslində yox, Septim mələdəcək. Həmm. Səviş, udmalısan, ey. Hə, hara uduram, bura dinləsə. Deyirəm, mən adam, mən adam bəxtim gətirir. Vabşey, gözlə, bunun adı nədir, bunun adı nədir? Ayı, ayı deyilə bu robotun adı, kompüter. Ayı ud, ayı ud bunları. Ayı sənin tərəfindəyəm. Ayı. Ayı. Boşun, bənəfşəyi sizi udacaq, bənəfşəyin tərəfindəyəm. Of, of.
Böyle. Sabiş. Hoy. Sabiş. Hoy. Girdiler çok. Sen öl. Ala az söz söy da. Ben öfşeğini sağ sağladı xiyar. Nuş olsun brat, nuş olsun. Oy bu, oy bu. Of. Eba. Oh boy, here we go again. Mende de var abi, biləsən. Amma niyə biləm sanki? 50 kart niyə verir bizə? Brat, bu progressiv şeydi da, bu progressiv mükafatlar. Top koydum sana, 50 kart nədir? Boy. Ayda kim məhv eləyəcək? Ay belə. Bir dənə mən 1-10-23 hamısını tutsun da. Mən də topoyam axı 1 ilə girəcəm. İndi bu bir dənə bir indi hamısını məsəl üçün o 4-ünü utsa deyərəm hə də məsəl üçün. O sağdakı biri götür, sağ şey kart yəsdə qoy. Ay xey. O qıraqda kim yəsə xalın? Brat, siyasət, taktika. Ala eləmədi heç nə bu. Cındıra bax ha. Kart almadı lapsa. Amma kart, a, kart almadı ki. Nətər? Niyə? A, dağıt giriş məhfələ. Deyən nə indi bundan sonrakı bonus 55 ay bilə. Niyə o qədər çox verir? Ala progressivdir də bilə, progressiv oyun seçmişəm. Dəhşət çox qoymasan. Çox ya az progressiv. Gözləyim, mən indi kimə girim, kim mənə girsin. Kim kimə girsin. Bu oyun biz həm daha çox nə vaxt ləzzət eləyərdi. Həqiqətən dostunla əlbir olub oynamaq olsaydı. Çünki sən bir yerə kimi gəlirsən, ondan sonra dostunla üz-üzə qalırsan. Deyəcək, başlamalısan qırışmağa. Mən məsələn komanda oyunlarına varam, amma hansındakı sonda bir-birinə qarşı döyüşürsən, onda ürəyim gəlmir. Axıra kimi getmək olur. Axıra kimi də olmasa getmək olur bir yerə qədər. Şeyə qədər getmək olur da kompüterin əhv eləyənə qədər. Board game da, board game-lərdə görəcəksiniz ki. Ha biz hələ də əllayıq, fikirdir. Biz hələ əllayıq, brat. Oy, belə ən çox verən şeydir, ya, an. O sələ. Biz de... Ay, belə, İtalyalı. İtalyanı istəyirəm. Sən oraya, sən oraya. Brat, mən sadə deyirəm, mən oynadığımda heç vaxt məntiq axtarma. Mən heç vaxt oyunu məntiqlə oynamıram. Mən oyundan emosiyalar axtarıram. Emosiyalar, başa düşsən? Aldıq da qəşəng emosiyalar aldıq. Dedik, güldük, əyləndik. Şey elədik bəs daha. Oy bilə, nə pis getdin Allah bütün. Zorradı, nə bütün orada. Ay bilə, orada deyəsən bir şey almadım. Çox böyük səhv elədim deyəsən. Yox, düz elədim. Məqsədim o deyildi. Abi, mağı pis elədi, yoxlaşdı. Sən də elə. Heyf, mağıdan yoxlaşdı. Gir, gir ona, gir ona, gir ona. Mənə niyə? Mal, mənə niyə? Yenmədi, uff, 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 yenmədi bot. Mal. Belə də bot deyərlər də, belə bot. Ay, belə. Ay, belə. Deyəsən, səsli düşünürsən. Ləzzət ləmə daxil yeyim, oy. Onu deyirəm, də oyun bir yerə qədər ləzzət eləyir. Ondan sonra oyunun şeyi çıxır, belə. Zayı mı deyim, belə həvəsin ölür də qırışmağa, oynamağa vəb şey. Yəni bax. Şeylərimizi dəyişdi, sahələrimizi dəyişdi. Hə, yox, başdı. Ala, bu belə olmamalıydı axı.
Brat, yadında saxla, strategiya quranda, məntiqli adama qarşı strategiya qur. Məndə məntiq qram yoxdur, başa düşürsən? Mən bütün planların axırına, axırda sıçacağım planların hamısını, nə gözləyirsən da yəni? Haa, gözlə görə heç olmazsa kart verdi mi? Ay, təpəsinə dəysin, yenə vermədi ya kart. Oh, ay, nə edirsən etsə? Ay, belə. Brat. Deception bilirsən nədir? Yaxşı, deception yox. Deceit. Qazandınsa. Qəbul eləyirsən, çıxırsan, brat. Kapitulasiya eləmək olur, çıxırsan orada escape vurub. Ay, yox, 44 oradan baxır, buradan şey baxır. Nə qədər verəcək kartına? 60, ay, yox, eləcək. Çıx, haradan çıxırsan? O dızdın, brat, qəbul eləyirsən. Ay, ya, mən neydi?